Bugün baş veren zəlzələ nəticəsində Axsuda yaşayış evinə ziyan dəyib. Redaktor Az Report'a istinadla xəbər verir ki, zəlzələ zamanı rayonun Qalva kənd sakini Dilşad Hacıyevə məxsus ev ucaraq yararsız hala düşüb. Zərər çəkmişin oğlu Şamil Hacıyev Report'un yerli bürosuna bildirir ki, evin divarları tamam uçub. Ev sahibinin sözlərinə görə 2019-cu ildə ərazidə baş verən zəlzələ zamanı Fövqəladə Hallar Nazirliyinin əməkdaşları evə baxış keçirib və yeni evin tikiləcəyi ilə bağlı ev sahibinə məlumat veriblər. Amma bu günə kimi heç bir iş görülməyib. Qeyd edək ki, 5 otaqdan ibarət evdə 5 nəfər yaşayır. Onlardan ikisi uşaqdır. Hazırda ailənin bütün üzvləri qəzalı evin digər 2 otağında yaşamaq məcburiyyətində qalıb. Onlar aidiyyatı qurumlardan kömək gözləyirlər. Göyçay rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Oxu24.com-un xəbərinə görə hadisə bugün saat 17:30 radələrində Göyçay-Ucar avtomobil yolunun Xəlidli kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. VAZ 2107, VAZ 2106 və Mercedes Atejo markalı avtomobillərin toqquşması nəticəsində bir nəfər ölüb, bir nəfər xəsarət alıb. Faktla bağlı Göyçay rayon polis şöbəsi tərəfindən araşdırma aparılır.